köhnə pionir lager düşərgəsinin müdiriyyətidirmi? Bizim onlara narazılıq eləmək imkanımız yoxdur. Çünki onlara nəsə desək belə, Nabarod onlara təşəkkür eləməliyik ki, yəni heç olmasa yağışdan, qardan qisməndə olsa sığınmışıq. Bizi pandemiya adı altında bura yerləşdiriblər, yerləşdiriblər. Bu gördüyünüz görüntülər Rusiya-Azərbaycan sərhədindəndir. Soydaşlarımız deyir ki, günlərdir ölkəyə keçmək üçün neytral ərazidə ac, susuz və çətin şəraitdə qalırlar. Əlavə edirlər ki, onlar Rusiya tərəfi qəbul etsə də, Azərbaycan tərəfi qəbul etmir. Vətəndaşlarımız buna etiraz olaraq aclıq aksiyasına başlayıblar. Daha ətraflı video sujetdə. Yəni, hamımız yəqin ki, mənim dediyimlə razısınız ki, amma bizi bu şəraitlə təmin edən o Dağıstan yerli administrasiyası, o pionir, köhnə pionir lager düşərgəsinin müdiriyyətidirmi? Bizim onlara narazılıq eləmək imkanımız yoxdur. Çünki onlara nəsə desək belə, Nabarod onlara təşəkkür eləməliyik ki, yəni heç olmasa yağışdan, qardan qisməndə olsa sığınmışıq. Bizi pandemiya adı altında bura yerləşdiriblər, yerləşdiriblər. Amma yaşadığımız, düşdüyümüz mühit şərait maksimum antisanitar bir şəraitdə yaşayırıq. Xəstəlik, nə bilim, stəkanlar, boşqablar vannalarda yaxalanlı verilir. Aramızda cürbəcür bir dəqiqə üzr istəyirəm. Bax, bununla da, bu kağızda qol çəkən buradakı insanlardan Azərbaycana keçmək niyyətində olan yoldaşların təxminən 15-20 nəfər qol çəkmişik ki, bizim məqsədimiz kimisə təhqir eləməkdir, kimisə söyməkdir, diqqət çəkməkdir. Biz aclıq elan edirik, biz yeməkdən könüllü imtina edirik. Ya bizim vətənə dönüşümüzü əngəlləməsinlər, kömək eləsinlər, keçək bu əziz bayram gündə. Biz də öz doğmalarımızın yanında bayramımızı qeyd edirik. Heç olmasa vətənimizin vətəndaşı olduğumuzu hiss edirik. Mənə elə gəlir ki, dünyada yeganə ölkədir ki, bizə gülürlər. Mən vallahi tanıram ki, yeganə ölkədir ki, öz vətəndaşlarına belə biganə, laqeyd münasibət bəsləyir. Biz heç bir cinayət törətməmişik, heç bir günah sahibi deyilik. Amma bizim ölkəmiz, bizim vətənə dönməyimizi, rəhbərliyimiz, yəni aidiyyatı yetkililər kömək eləməkdən əksinə əngəlləyirlər. Bizim vətənə dönüşümüzdə maraqlı deyirlər. Bu gündən də məqsədimizə çatana qədər aclıq elan edirik. Bu kağız, burada qol çəkən insanlar, bu da yerləşdiyimiz düşərgənin administrasiyasına təqdim olunacaq. Yəni, biz yemək davası eləmirik. Sadəcə vətənə dönüşümüzə kömək eləsinlər, təmin eləsinlər. Müharibə olanda, döyüş olanda, problem olanda, bax, həmin buradakı olan bu massa, bu kitlədir, biz istirada deyirik. Bax, aramızda olan insanların içində elə adamlar var, döyüşlərdə də olur, yenə də döyüşə getmək istəyə elə bir ruhlu insanlarımız da var. Sadəcə bizə kömək eləsinlər, bizi bu heyvana xas şəraitdə az saxlasınlar. Yəni, bu bizim üçün işgəncədir, işgəncədən artıq bir şeydir. Cənab prezidentimiz tədbirlərdə çıxış edərək deyib ki, mənim üçün sızqılar verir. Vətəndaşların hər birinin, mən deyib ki, öz çıxışında. Biz aclıq aksiyasına başlayırıq. Biz vətəndaşlarımızın xidmətçisi, içi mən qarışıq. Bəs bu məmurlar hanı? Niyə bizə bir xidmət eləmirlər? Rus tərəfindən bıraxırlar qrəsi, Azərbaycan tərəfi deyir, bıraxmırıq. Bilirik, bunu hamını deyir, nəyəsə. Dost-dost, Çinyəli, Praqaladovqı, protokolu, predyavili administrasiya, Aganyoka, бывшего пионерского лагеря «Огонёка». То, что мы хотели объявить эту голодовку, это бумажка, протокол мы сдавали. Но нужно администрации, где мы находимся. Мы себя снимаем. Снимали. Bax, bu da Azərbaycan sərhədini keçməyə cəhd göstərən. Yəni, mart bayram qabağı, yəni, vətənə dönmək istəyən Azərbaycanlılarımızın üzləşdiyi bax, belə bir gözəl, konforlu bir şərait. Bax, bunlar çöldə qalanlardır, təxminən 100-150 insan civarında. Bunlar çöldə qalanlardır, hansı ki, içəridə yer yoxdur. İçəridə də kravatlarda 2-3 nəfər adam yerləşdirilir bir kravata. Demək olar ki, növbəli yatış həyata keçirdik. Çox aşağı səviyyədədir internetin, telerabitənin, yəni bizim yaxınlarımızla əlaqələrimiz. Və müəyyən adamlar insanların bu durumundan elə bil ki, siqaret, ərzaq məhsullarının qiymətinin qaldırılmasına, yəni içəri lagerə giriş-çıxış məhdud olduğuna görə, yəni başqa yerdə 150 manat aldığımız siqareti içəridə 200-250 manat
rubl alırıq. Yəni buna məcburuq.